Xoş gördük, dəyərli Azərbaycanlılar, Azad Söz kanalının izləyiciləri, həm söhbətim Azərbaycan Talışlarının İctimai Şurasının həm sədri, hüquqşünas mühacirətdə Hollandiyada yaşayan Ataxan Əbilovdur. Ataxan bəy, sizi efirdə görməkdən şadam, xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə, Tural bəy, mən də öz növbəmdə sizi və tamaşaçıları salam deyirəm. Minnətdaram dəvətimi qəbul etdiyiniz üçün, xüsusən biz 1 sentyabrda parlamentə keçirilən seçkilərdən danışacağıq və dəyərli izləyicilər, Talış bölgəsində, Azərbaycanda Talışların daha çox yaşadığı rayonlarda kimlər deputat necə olub, onlardan danışacağıq və ümumi seçkilərə də toxunacağıq. Qeyd edim ki, Ataxan bəy həmçinin də hüquqşünasdır, Azərbaycanda, Rusiyada və hətta Avropada ali hüquq təhsili malikdir. Ataxan bəy, seçkiləri izlədiniz siz, necə qiymətləndirirsiniz? İlk öncə, ümumi bir Azərbaycanda keçirilən seçkilərə sizin nəzərinizdən baxaq. Ondan sonra xüsusilə bizə həm də maraqlıdır, bir neçə talışların, tərəşların yaşadığı, geniş yaşadığı rayonlarda həqiqətən Talış millətinin nümayəndələri indi adlarını çəkəcəyimiz şəxslərə səs veriblər, onları həqiqətən mi deputat ediblər, özlərinin parlamentdə, Azərbaycan parlamentində nümayəndəsi kimi görmək istəyiblər və deputat ediblər, yoxsa hansısa başqa yoldan deputat olublar, onlardan danışacaq. Dəyərli izləyicilər, xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin, Azad Söz kanalına abunə deyilsə, abunə olun. Çox uzun danışmayacaq, təxminən 20-25 dəqiqə dəyərli izləyicilər bizim bu mövzuya, ən əsası bu vacib mövzuya toxunacaq biz. Ataxan bəy, buyurun, söz sizə verirəm. Prinsipi etibarilə düşünürəm ki, harada yaşamağından asılı olmayaraq bugün elektron vasitələrlə dünyanın istənilən nöqtəsində, o cümlədən də Azərbaycanda gələn ictimai siyasi prosesləri izləmək mümkündür. Mən də öz növbəmdə bir Azərbaycan Respublikasının vətəndaşı kimi Azərbaycanda gedən və parlament seçkiləri adlanan bir tamaşanı izlədim. Yəni, əvvəldən axıra qədər izlədim və təəssüf edirəm ki, bu tamaşada əvvəlki 1995-ci ildən üzvbəri parlament seçkiləri adı ilə keçirilən tamaşalardan heç nə ilə fərqlənmədi, əksinə daha da bir eybəcər forma aldı. Təbii ki, Azərbaycanda seçkilərin ümumiyyətlə necə keçirilməsi, seçkilərə münasibət aydın məsələdir, mən bu barədə onun nəzəri tərəfləri barədə danışmaram və çox da istərdim ki, praktik tərəflərə toxunaq. Bizim regionda bir ona qədər seçki dairəsi var. Siz bilirsiniz ki, Azərbaycan majoritar seçki sistemi əsasında bütün Azərbaycan ərazisi 125 seçki dairəsində bölünüb. Ona qədər bizim bölgəni əhatə edir və burada siz özünüz də qabaqcadan bir siyahi elan etmişdiniz və sizin elan etdiyiniz siyahi əsasən heç bir fərq olmadan qabaqcadan təyinat almış insanlar parlamentə yenidən təyin edildilər. Siz həmən siyahıya baxdınız, məsəl üçün mən bir neçə rayonun adını çəkəcəm, Lerik Astara, Astara 79 saylı, Lənkəran kənd 78 saylı, Lənkəran şəhər 77 saylı, 76 saylı Lənkəran masallı, 75 saylı yardımlı masallı, 74 saylı masallı, 73 saylı masallı Cəllabad. Baxın, bu ərazilərdə yenə Talış xalqının nümayəndələrinin daha çox yaşadığı rayonlardır. Mən indi həmən siyahıda mən həqiqətən adlarını çəkmişdim və baxıram ki, elə hamısı da elə deputat olublar. Deməli, deyək ki, baxın, Cəllabad masallıdan Fəzal İbrahimli, masallıdan Məşhur Məmmadov, deməli, yardımlı masallıdan Musa Qasımlı, Lənkəran masallıdan Cavanşir Paşazadə, Lənkərandan Faris İsmailzadə, Lənkəran kənddən Anar İskəndərov. Bunun haqqında mən bir çıxışım da olmuşdu, istinad edərək bir Azərbaycanlı professora.
Sonra Astaradan Rəşad Mahmudov. Lerik Astaradan Vasif Qafarov. İmişlidən Razi Nurullayev. Artıq bura keçməyim mən. Digər Beyləqan Füzuli gəlir. Mən ilk sualım budur. Siz bu siyahıya və həmən deputatlara baxdınız da bu rayonlardan deputat edilmiş onlara. Tanıyırsınız yəni onları. Və ilk sualım odur ki, bunlar mənim indi bu sualların təxribat və yaxud da Azərbaycanda belə separatist suallar kimi səslənməsin sadəcə. Yəni bu sualdır. Bu şəxslər talışdılar, yoxsa yox? Hansılar talışdı? Bu bilgilisiniz? Çox maraqlı sualdır. Əlbəttə, kifayət qədər məlumatlıyam. Əvvəla, Tural bəy, sizin sadaladığınız şəxslər hərəsi öz dairəsində, öz qohum əqrabasının yanında, öz elində bir hörmətli kişi ola bilər. Mən heç kəsin şəxsinə toxunmaq istəmirəm. Çoxları ilə şəxsən tanışam. Sizin elan etdiyiniz insanlardan. Sadəcə olaraq hesab edirəm ki, ümumi məsələlərin üstünə gedərkən formalaşmış biz ənənəni, formalaşmış ənənəni, qanuna zid, əxlaqdan kənar bu qaydaları biz açıq şəkildə deməliyik və ifşa etməliyik. Seçilənlər təyinatla seçiliblər, siyahi ilə seçiliblər. Şübhə yoxdur ki, onlardan kimsə lap seçicilərin səsini ala bilərdi bəlkə də. Amma məsələ burasındadır ki, Azərbaycanda seçkinin keçirilməsi qaydasını siz də bilirsiniz, mən də gözəl bilirəm. Azərbaycanda parlamentə düşmək üçün ilk növbədə Azərbaycan Respublikasının dövlət başçısının razılığını almaq lazımdır. Yəni dövlət başçısı həmin şəxsin qabağına bir quş qoymalıdır. Əgər həmin şəxsin qabağında quş yoxdursa, o seçki dairəsində seçicilərin səsinin necə faiz toplamasından asılı olmayaraq parlamentə düşə bilməyəcək. Ona görə də sadaladığınız şəxslərin hamısı İlham Əliyevin kriteriyalarından, meyarlarından keçiblər və keçdikdən sonra da dairəyə göndəriliblər. Təbii ki, az çox təbliğat aparanlar da olub, ümumiyyətlə heç təbliğat aparmayan da olub. Bu şəxslərin siyasətinə baxanda ikisi, iki nəfər təzə insandır. Yəni, deputatların... Ataxan bəy, mənim sualım budur ki, bunlar talışdılar, yoxsa talış deyirlər? Mən ilk öncə bunu soruşmaq istədim, öyrənmək istədim. Biraz cənub tərəfdən başlasaq, Astaradan seçilən Rəşad Mahmudov. Rəşad Mahmudov, bəli. Rəşad Mahmudov. Yapdandı. Bəli, yapdandı. Əslən, yəni, kəndləri %100 talışdı. Əslən talışdı, bəli. İndi bilmirəm, özün talış hesab edir, yoxsa yox, amma onların kəndi talış kəndidir. Bu, yəni, 100% dedi. Sonra gəlir Anar İskəndərov, Lənkərandan. Anar İskəndərov, əslən, Masalının Kolatan kəndindəndir, yapdandır. Yəni, Masalının Kolatan kəndində talışlar yaşayır kompakt. İndi Anar İskəndərovun özünə talış deyib deməməsi barədə bir söz deyə bilmərəm. Hər halda onun bir videosu var, internetdə əl çatandı. Orada o müxtəlif alimlərlə danışır, özünün etnik mənsubiyyəti talış hesab etmir. Sonra gəlir Fariz bəy. Onda Anar İskəndərovun üzərində biraz dayanaq. Deməli, bu yaxınlarda indi adını unutdum, bir tarixçi professor danışırdı, yataq xəstəsi idi, amma danışırdı. Bildirdi ki, Anar İskəndərov hətta deməli, Talış Muğan Respublikası elan olunan zaman o konstitusiyasını müəlliflərindən biri olub ya müəllif olub. Hətta təhsil naziri kimi ilk təqdimatı olub. Bu doğrudur. 90... Bu, bilirsiniz, insanlar bir-birinin üstünə gedəndə bəzən çox böhtan və yaxud digər aşağılayıcı formalardan istifadə edirlər. Məxsusən bu separatizm instrumentindən. Yəni, elə o danışan professorun özü vaxtı ilə Şaumiyan Şunas olub. O ki, qaldı Anar İskəndərovun Talış Muğan Muxtar Respublikasının təhsil naziri olmasına bu barədə yəni qəti şəkildə deyə bilərəm ki, belə informasiya yanlışdır. Konstitusiyanın müəllifi
Konstitusiya ilə bağlı Tural bəy müxtəlif vaxtlarda mənə deyiblər ki, güya mən konstitusiya yazmıram. Bu konstitusiya yazanlar neçə nəfər oldu? Talış Muğam Muxtar Respublikasının konstitusiyası varmı? Əgər vardı, varsa çıxarsınlar ortaya, baxaq görək bir sənəd belə bir sənəd varmı? Yox, yoxsa sadəcə yox. Olaraq yəni ideya müəllifi kimi ortaya çıxmışdı. Belə bir məlumat danışılır. Ola bilsin ki, Anar İskəndərovun 1993-cü il yayında gedən proseslərdə hansısa formada Lənkəranda olub, gedib, gəlib, hansısa kadra düşüb. Amma bu deyilənlər hesab edirəm ki, yersizdir, böhtandır. Mən təbii ki, burdan Anar İskəndərovu məxsusi müdafiə etmək, onun vəkili rolunda çıxış etmək istəmirəm. Amma çox istərdim ki, məxsusən bizim müstəqil kanallar ağa-ağa, qara-qara desinlər və insanlar özlərinin şəxsi münasibətlərini belə deyək, araşdırmaq üçün, bir-birinin üstünə getmək üçün bu cür qlobal ittihamlardan istifadə etmək hesab edirəm ki, düzgün deyil. Yaxşı, Cavanşir Paşazadə, bu Allahşükür Paşazadənin qardaşıdır, bu Talışdır. Lənkəranın Cil kəndindəndir, kəndləri Talışdır, indi bilmirəm özünə Talış deyir yoxsa yox, hər halda bizim hörmətli şeyhimizin təxminən elə 30 il bundan qabaq bir videosu var, orada deyir ki, mən Talışam. Yəqin ki, Talışdır. Amma indi demir. Başqaları da var burada, məsəl üçün Musa Qasımlı. Musa Qasımlı Yardımlı rayonundandır. Etnik cəhətdən Musa bəy özünü türk hesab edir. Lap yaxşı. Amma belə baxdıq ki, sizin təbirinizlə, daha doğrusu tanımanızla anlaşılır ki, o deputat edilənlərin demək olar ki, əksəriyyəti Talışdılar. Baxmayaraq ki, özlərinə Talış demirlər. Nədən qorxurlar və narahatdılar yəni də Talış demək? Talış, sən xalqısan, mən türkəm, sən Talışsan. Hətta Azərbaycan hökuməti bu qondarma Qarabağda bu ləğv edilməmişdən və ermənilər oradan köçməmişdən qabaq, hətta Qarabağdan olan ermənilər də deputat kimi qəbul etmək istəyirdilər. Yəni, nə olub? Talışdala problem yaradılır. Bu, sırf şəxsi, emosional bir məsələdir. Talış olmaq kompleksi, mən bilmirəm, misal üçün, xaricdən necə görükür? Talışların öz içində talış olmaq kompleksi məxsusən hazırki rejimlə əlaqədə olmaq, orada vəzifə tutmaq, orada iştirak etmək, dövlət büdcəsində çalışanların arasında hansısa özünə Talış deyən şəxs tapmaq müşkül məsələdir. Yəni, mən bunu qərəzli formada demirəm. Mən də istəyirəm ki, kənardan baxım, obyektiv olum. Hər halda bir kompleks var və bu kompleksə görə onlar çalışırlar ki, bu mövzuya toxunmasınlar, bu məsələdən yan kessinlər. Biz İran İslam Respublikasında bizim türk qardaşlarımızın hüquqi vəziyyəti və s. məsələlərdə insan haqlarının pozulması ilə bağlı xeyli məlumatlıyıq. Amma belə götürdükdə, misal üçün İran İslam Respublikasının parlamentində bizim Təbrizdən seçilən bir türk qardaşımız orada Azərbaycan dilində, baxmayaraq ki, İranın rəsmi dili fars dilində, Azərbaycan dilində parlamentdə Səməd Vurğunun Azərbaycan şeirini deyir. İndi mən də sizin kanalınızdan istifadə edirəm. Bu, həmən bu insanlara ki, Anar İskəndərova, Rəşad Mahmudova, Cavanşir Paşazadaya, indi bilməm, üzdən oxumağı bacarır yoxsa yox. Və yaxud da ki, digərləri, o iki nəfər təzə seçilən var, Fariz, Vasif, bunların etnik mənsubiyyəti həqiqətən Talışdır. Və onlara mən müraciət edirəm ki, əgər həqiqətən özlərində bir güc, qüvvə tapa bilirlərsə, Səməd Vurğunun Azərbaycan şeirinin Talış dilində tərcümə variantı var. Əgər yoxdursa onları da mən onlara göndərə bilərəm. Azərbaycan Respublikası parlamentin ilk sesiyasında Talış dilində həmin şeiri səsləndirsinlər. Güzləri çatar mı? Mən inandırıcı saymıram. Soruşmaq istəyirəm, siz deputat olmadan öncə Fariz İsmailzadəni, yəni ki, bu kampaniya başlamadan öncə tanıyırdınız? Mən Fariz İsmailzadə ilə tanışdığım yoxdur. Və o qiyabı da olsa tanıyırdınız, məsəl üçün, 4 ay əvvəl, 5 ay əvvəl? Yəni, bir ay bundan əvvəl mən belə bir insanın olduğunu gördüm və onu da namizədlərin siyasına baxan zaman, siz bilirsiniz ki, uzun müddət bizim bölgəmizdən, uzun müddət, 4 dəfə mi, 5 dəfə mi, Ziyafət Əskərov deputat seçilib. Ziyafət Əskərov başqa bölgədəndir,
deputat seçilmək üçün Tural bəy, Tural Sadıqlı Talışların kompakt yaşadığı bölgədən deputat seçilə bilər, heç bir problem yoxdur. Konstitusiyada nəzərdə tutulan tələblərə cavab verir. Amma Tural Sadıqlı seçicinin dilində danışmağı bacarmalıdır. Səs vermə gizlidir. Gizli səs verən səs vermənin yəni gizli keçirilən səs vermədə seçicinin səsini almaq üçün onun ürəyinə girməlisən. Seçicinin ürəyinə girmək üçün də onun ana dilində onunla danışmalısan. Ziyafət Talışların ürəyinə girən ola bildi bu deputat edilənlərin içərisində siz düşünürsünüz? Şübhə edirəm. Qətiyyən. Qətiyyən. Ən azı məndə olan məlumata görə məxsusən seçki kampaniyaları ümumiyyətlə mən heç birində hətta üzr istəyirəm bir haşiyə çıxım. Keçən seçkilərdə desən Yadigar Sadıqlı idi. Yadigar Sadıqlı mənə müraciət elədi. Dedi ki, xahiş edirəm bəy, mənim platformamı Talış dilində tərcümə elə. Amma seçki kampaniyasında mən Talış dili ilə bağlı heç bir elementə təsadüf etmədi. Ən azından sağ olsun, cəhd göstərib, yəni Talışların ürəyinə girməyə çalışmışdı Yadigar bəy. Bəli. Bəs bunlar necə deputat oldular? İndi adlarınızı da alaq. Azərbaycanda deputat olmaq, deputat qayrılmaq praktikası var. Və təəssüflər olsun ki, Azərbaycan müstəqillik qazandıqdan sonra indiyə kimi bir dəfə də olsun normal parlament seçkiləri keçirilməyib. Bütün parlament seçkiləri tamaşa formasında olub. 1995-ci ildən üzvbəri və Azərbaycanda bir ənənə formalaşıb. Hətta bir nəfər siyasətçinin dilindən eşitdim ki, Heydər Əliyev ona deyib ki, deputatları seçmirlər, təyin edirlər. Yəni, o vaxtdan bu praktika belə qoyulub, təəssüflər olsun ki, gedir və ildən ilə də eybəcərləşir və indiki eybəcər formasını alıb. Məxsusən son parlament seçkilərində seçici fəallığı olmayıb. Siz özünüz bilirsiniz ki, orada kvorum deyilən şey yoxdur. Seçkiyə bir nəfər də gəlsə, bir nəfər seçici də səs verməyə gəlsə, seçki baş tutmuş hesab olur. O bir nə var kimi səs versə. Və mən də müəyyən informasiyalar aldım, müşahidələr aldım. Bu alternativliyi gözə soxmaq üçün çox vaxt qeydirmə namizədlər, üzr istəyirəm ifadəyə görə, saxta namizədlər, hətta bu işdən başı çıxmayan insanların arasında müəyyən işlər görülüb. Məsəl üçün, elə şəxs var ki, çağırılıb, deyilir ki, biz sizin imzalarınızı toplayırıq, sizi namizəd edirik və sənlik özün heç bir fəaliyyət göstərmirsən, heç bir kampaniya aparmırsan, sadəcə olaraq sizin adınız Mərkəzi Seçki Komissiyasının saytına düşəcək, bulletinə düşəcək və s. və ilaxın. Siz bilirsiniz, belə insanlar nə qədərdir. Demək olar ki, bütün seçki dairələrində dairə seçki komissiyaları bu istiqamətdə fəaliyyət göstəriblər. Öz də bu göstərişi Mərkəzi Seçki Komissiyasına alıblar. Yəni, kütləvi şəkildə əgər boykot olardısa, onlar buna hazırlaşırdılar. Məsəl üçün, Azərbaycan Xalq Cəbhəci Partiyası boykot etdi və bu boykota digər müxalifət partiyaları da qoşulsaydı, indi mən demirəm, boykot yaxşı idi, yoxsa seçkiyə getmək yaxşı idi, başqa mövzunun söhbətidir. Əgər belə bir boykot olsaydı, onların bununla bağlı cavab tədbiri onlar artıq hazırlı görmüşdürlər. Belə namizədlər, saxta namizədlər, bu namizədlərin adlarını saymaq və digər tərəfdən də siz əgər fikir verdinizsə, namizədlərin siyasına yəqin ki, baxmışsınız, orada məxsusən bütün dairələr üzrə yapın namizədi və bir də digər namizədlərin əksəriyyəti və çox zamanda hamısı bitərəf işsiz. Bitərəf işsiz. Bitərəf işsiz, bəli. İşsiz. Bu nədər olur? Ya ümumiyyətlə Azərbaycanın hər yeri işsizdir ki, hətta deputatlığa namizədlər də işsiz olur. Ya da yəni mənə bir nəfər, başqa bir nəfər dedi ki, elə bu namizəd olanlardan biri. Tural bəy, əslində onlar başqa iş sahibləridirlər. Sadəcə özlərini işsiz kimi yazdırırlar, həm də işsizlik pulu alırlar.
Ona görə, yəni bir də öz başlarına verməyiblər. Bu işsiz yazılanların bir 50% işsiz kimi yazdırıblar, başqa bir məşğuliyyəti var. Kiminin sahibkarlıq, yəni qanuni vergi ödəmədən, kiminsə başqa şey. Sadəcə həmçinin də işsizlik pulu da almaq üçün belə yazıblar. Bu bir biabırçılıqdır ki, necə hər o deputatları, namizədlər belə işsizdir. Hər ikisi biabırçılıqdır. İnsanın işsiz olması da biabırçılıqdır. İşi olub özünü işsiz kimi təqdim etməsi də biabırçılıqdır. Belə cəmiyyət olmaz ki. Elədir. Mən istərdim həmçinin də ümumi talışların və bu rayonlarda yaşayan talışların halı, elə işsizlik, yaşayış durumu, mövqeyi, vəzifələrdə təmsil olunması necədir? Yəni bu Lənkəran, Astara, Lerdik, Masallı bu rayonlarda yaşayan talışların durumu necədir? Və fərqlənirmi onlar talış millətinin nümayəndəsi olduğu üçün mü, məsəl üçün, pis yaşayırlar, yoxsa ümumi cəhətlər var? Bu məsələlərlə bağlı danışmaq üçün gərək biraz izahat verəsən, uzun izahat danışasən. Çünki milli etnik məsələ elədir ki, Tural bəy, çox asanlıqla insanlara separatçılıqda iddiam edirlər. Adicə cümləndə istifadə etdiyin bir ehtiyatsız söz çox ağır və belə xoşa gəlməz reaksiyaları səbəb olur. Bura nə azad demək? Sözdür. Sözünüzü azad deyə bilərsiniz. Heç bir problem yox. Təşəkkür edirəm. Təşəkkür edirəm imkan yaratdığınıza görə. Əvvəla Azərbaycanda sosial-iqtisadi problemlər Azərbaycanın hər yerində eynidir. Sosial-iqtisadi problemlər Azərbaycanın hər yerində, o cümlədən Talış bölgəsində də eynidir. Amma yəni talış olmaqla bağlı, talış dili ilə bağlı, talış tarixi ilə bağlı, talışın mədəniyyətinin qorunması ilə bağlı çox ciddi və mən hesab edirəm ki, hazırki siyasi rejimdə tabu hesab edilən məsələlər var və faktlar ortadadır. Bunu təksib etmək qeyri-mümkündür. Təbii Azərbaycanda Azərbaycanın hazırda Azərbaycan idarə edilməsində, icra başçılarının təyinatında, polis rəislərin, prokurorların, hakimlərin təyinatında bir regional faktor var. Bunu da danmaq qeyri mümkündür. Amma bu regional faktor... Hansısa regiona üstünlük verirlər? Bəli, hansısa regiona və klançılıq var, regionçılıq var. Bunu danmaq qeyri mümkündür. Hər iki faktor bütün Azərbaycan coğrafiyasındadır. Amma bizim regionda, Tural bəy, o biraz da özünü qabarıq formada göstərir. Misal üçün götürək Astaranı. Astarada icra hakimiyyətin başçısı. Uzun müddət Qəzənfər Ağayev adında birisidir. Naxçıvandan təyin olunub, Naxçıvanlıdır. Vaxtı ilə Naxçıvanın, səhv etmirəmsə, onun bir dəfə də məsələsi çıxmışdı. Əvvəllər Masallıda icra hakimiyyətinin başçısı olub. Bu adam Masallıda icra hakimiyyətinin başçısı olanda Masallının prokurorunu, səhv etmirəmsə, və bir də hakimini, öz sinif yoldaşlarını götürüb gətirmişdi Masallıya. Biri prokuror idi, biri hakim idi, biri də özü də icra başçısı. Amma bu məsələ ifşa olundu, hətta Milli Məclis səviyyəsində bu deyildi. Bu deyiləndən sonra onun yerini Astaraya dəyişdilər, uzun müddət Astaradadır. Astarada da onun, belə deyərdim, sadə Naxçıvanlıların burada heç bir günahı yoxdur. Onlar adətən bizə separatist deyirlər. Mən də onlara çox istərdim ki, onlar traybalist deyəm. Yəni, traybalist klan hakimiyyətinin elementləri bugün Astarada at oynadırlar. Tək ki, Astaranın kömrük məntəqəsi deyə, əgər yoxlasanız yerində, büsbütün onlardan təşkil olunur. Astarada hətta məktəb direktoru, təsəvvür edirsiniz, məktəb direktoru, gəlmə traybalist klanın nümayəndəsi oturub, Astarada texnikumun direktoru, Astaranın, mən güc orqanlarını demirəm, tək ki, ola bilər də Astara İranla həmsərhəddi, bir etnik azlıq burada kompakt şəkildə yaşayır, hansısa şübhələr ola bilər, güc strukturları ola bilsin ki, məxsusi formada təyin edilsin. Yəni, prokuror olsun, polisi olsun, DTX-nın nümayəndəsi olsun. Bunlar bir klanın nümayəndəsi, bir ailənin nümayəndəsi də bu formada da
fəaliyyət göstərirlər. İndi hətta deputat da klanın tribalistlərdən idi, Astaranın deputatı. Bu məsələləri biz çox qabartmışıq, mən yəni açıq şəkildə deyim. Bu məsələlər beynəlxalq səviyyədə, biz müəyyən beynəlxalq hesabatlar hazırlayırıq. Avropa Şurasına göndərdiyimiz hesabatlarda deyirik ki, bu necə ola bilər axı? Bu insan talış dilində 99% talışların yaşadığı seçki dairəsində seçilən bu insan bir kəlmə olsun talış dilində danışa bilmir. Bu necə ola bilər? Deputat seçilsin. Bu normal, təki dövlətçilik deyirik, dövlət ənənələri deyirik, dövləti cəmiyyətlər deyirik. Bu sadəcə olaraq basmaçılıqdır, bu dövlətçilik deyil. Və ona görə təbii ki, bu seçkilərdə İlham Əliyevin Mətləb bəy mütəlliminin, siz də tanıyırsınız, bizim istiqlalçı deputat, onun gözəl bir statusu var idi. Deyir, Roma imperiyasında İmperator Kaligula özünün atına mandat vermişdi. İlham Əliyev də eləyə bilərdi. Və təbii ki, İlham Əliyev həqiqətən, sözün həqiqi mənasında eləyə bilərdi. Astaradan, həmən o dediyimiz dairələrdən, tribalistlərdən kimsəni təyin etsə. Kim nə deyə bilərdik? Amma təbii ki, az çox beynəlxalq söz söhbət var, beynəlxalq yazılar var. Yəni bundan çəkinib, mən hesab edirəm ki, buna görə də elə İlham Əliyevə çox sağol düşür. Atını təyin etmir, amma öz həyat yoldaşını deputatdan da üstün bir vəzifəyə, vice prezident vəzifəsinə təyin edib. Kimsə nəyəsə bir şey deyə bildirir. Əlbəttə ki, yəni üzağardıcı xəbər deyil, üzağardıcı fakt deyil. Bəs yaşayış necədir? Talışların yaşadığı ərazilərdə. İnsanlar xarici dövlətlərin hesabına yaşayırlar. Hər bir ailədən demək olar bir nəfər, bir neçə nəfər, məxsusən Rusiyada, Qazaxıstanda məskunlaşıblar. İndi Avropaya gəlirlər və sosial-iqtisadi vəziyyət talışda insanlar zəhmətkeşdirlər. Heç bir vaxt, yəni mən demirəm, kasıbı da olub, amma bu qabarıq şəkildə olmayıb. Mən bir dəfə Azərbaycanda olanda bir Avropa Şurasından gələn bir ekspertə mən səfər etdim bizim regiona. O baxdı ətrafa, dedi ki, nə gözəldir bu, qəşəng villalar, zatlar var. İndi gedək kasıblar hansı məhəllədə yaşayır, kasıblar məhəlləsinə gedək. Mən də biraz tutuldum düzü, dedim ki, bizim insanlarımız elə bu formada yaşayırlar. Yəni sosial-iqtisadi vəziyyətləri yaxşıdır. Amma təbii ki, məxsusən iş qabiliyyətini itirmiş, şəhid olmuş ailələr vardır ki, ciddi ev problemləri var. Biz onları görürük, bəzən gördükcə də ictimailəşdiririk. Belə zümrə də var, çox şükürlər olsun ki, az da olsa var. Mən qısa konkret sual verəcəm. Mən də qısa konkret cavab versəz sevinərəm. Talışlar Azərbaycanda yaşayan talışlar özlərinin ayrı müstəqil dövlət olmasını istəyirlər, yoxsa Azərbaycan tərkibində yaşamaq istəyirlər, yoxsa bu onlara heç maraqlı deyil. Yəni, amma əksər talışları deyək, mən demirəm 5%, 3% deyə. Ümumi baxanda talışlar... Təşəkkür edirəm. Əvvəla müstəqil talış dövləti xulyadır. Lap belə tutaq ki, deyək ki, Azərbaycan Respublikası İlham Əliyev talış xalqından imtina etdi. Dedi, gedin öz başınızı dolandırın, mən sizin üçün dövlətçilik eləmək istəmirəm. Dövlət olmaq istəmirəm. Və biz gələk görək o regionda İran və yaxud da ki, Rusiya belə bir məsələyə gedəcək. Yəni, utopik məsələlərdən, fantastik məsələlərdən mən hesab edirəm ki, uzaq olmaq lazımdır. Talışların əksəriyyəti Azərbaycan Respublikasını özünün dövləti hesab edir. Azərbaycan Respublikasını bir vətən kimi sevir. Azərbaycan Respublikasının vətəndaşı olmaqdan qürur duyur və Azərbaycan dövlətinin təbii ki, öz dövləti, yəni vətəndaşın dövləti olmaq üçün dövlətin üzərinə müəyyən funksiyalar var, müəyyən vəzifələr var və həmən vəzifələri də öz dövlətindən istəyir. Təşəkkür edirəm. Onda, yəni bunların hamısı iftiradır, qara yaxmadır, ləkədir ki, məsəl üçün Ataxan Əbilova və yaxud da özünə talış deyib və talış xalqının dilində danışmağı özünün sivil haqqı hesab edən şəxslərə separatçı, nə bilim, ölkəni bölmə və s. adlar qoymaq bu sadəcə bir iftiradır və mən deməli bir neçə ay öncə bir talış gənc
Əbilov, onun da familiyası da Əbilov idi. Adı İqbal Əbilov. Bəli. İqbal Əbilov. Dövlət Təhlükəsizlik Xidməti onu həbs eləyib və elə separatçılıqda, bilmirəm, hansı maddəni qoyub, elə buna oxşar maddə qoyublar ona. Xüsusi xarici xəyanət, dövlətə xəyanət, milli ayrı milli nifaq salma və s. 2-3 ağır cinayət məcəlləsində ağır maddələrlə ittiham edilir. Necə ki, məsələn, müxalifətçini narkotiklə şərləyir, deyir, narkobarondur. Necə ki, dindarı şərləyir, deyir ki, bu terroristdir. Necə ki, blogeri şərləyir, deyir, bu terroristdir. Yəni, nədir öz haqqını istədiyi üçün? Deyir ki, məsəl üçün, mən talışam və talışımla danışa bilərəm mən. Bunu kimsə qadağa qoya bilməz. Bu adamları niyə həbs edirlər? Məsəl üçün, İqbal Əbilovu niyə həbs ediblər? İqbal Əbilov tədqiqatçı alimdir. Belarusiyada böyüyüb, yaşa dolub, yəni rus dilində təhsil alıb, Belarusiya Dövlət Universitetində təhsil alıb və sonra orada müəllim kimi fəaliyyət göstərib. Tədqiqatları da etnografiya məsələləri üzrədir. Tək talışlarla bağlı deyil, Türkiyə, Cənubi Qafqaz, Orta Asiya xalqlarının etnografiyası ola bilsin ki, talış olduğuna görə talışlara diqqəti biraz çox olub. Müxtəlif elmi jurnallarda bu məsələlərlə əlaqədar məqaləri var. Və əgər siz fikir versəniz, İqbal Əbilov tək deyil, son vaxtlar ilə Qubad İbadoğlu bir alim olaraq və yaxud da ki, onunla bir yerdə Fazil Qasımov səhv etmirəmsə, ondan başqa daha bir gənc tədqiqatçı, araşdırmaçını Bəhruz bəyi son vaxtlar həbs ediblər. Əlbəttə həbs ediləndə qarşıda duran rejim təmsilçiləri də sıradan adamlar deyillər. Onlar da kifayət qədər öz mövqelərini əsaslandırmaq üçün kifayət qədər kitablar oxuyublar. Təəssüflər olsun ki, onu başqa istiqamətə. Yəni, ədalətin təntənəsinə yox, ədalətsizliyin təntənəsi istiqamətində bunları tətbiq edirlər. İqbal Əbilova dövlətə xəyanət ittihamı irəli sürülür və istintaq hal-hazırda hansı formada gedir, əlində hansı dəlillər var, biz bu barədə məlumatlı deyilik, vəkillər də danışmırlar, hətta onun vəkillərini təqib edirlər. Səhv etmirəmsə, 3 vəkili var. Həmin vəkillərdən biri imtina etdi. Buradan ad çəkmək istəmirəm. Vəkillikdən imtina etdi. Şübhəsiz ki, qorxutdular, imtina etdi. Digəri isə uzun müddət çağırdılar, uzun müddət dindirdilər. Yəni, 4 saat, 5 saat, 6 saat MT-nin binasında... Dövlət Təhlükəsizlik Xidmətinin? Bəli, DTX-nın binasında... Adı dəyişsə də özümə mahiyyəti dəyişməyik. Eynidir. DTX-nın binasında uzun müddət... İcahat istədilər, dindirdilər. Təbii ki, bu müdafiədən məhrum etməklə bağlı olan məsələdir. Amma konkret üzə çıxan bizim bildiyimiz məlumatlar odur ki, İqbal Əbilov oturduğu sosial şəbəkədə, indi mən Facebookda oturmuşam, mənim dostumda müəyyən insanlar var və yaxud da ki, YouTube üzərində kimlərlə əlaqə saxlayıram. Yəni, İqbal Əbilovun olduğu şəbəkədə hansısa erməni alimi var. Yəni, səbəb bunu göstərirlər. İndi elementləri nə qədər, hansı sübut toplaya bilərlərmi, bilməzlərmi, bunun altından necə çıxarlar, əlbəttə bu ayrı mövzunun söhbətidir. Yəni ki, yaxın gələcəkdə. Sosial şəbəkə deyərkən, bu məsəl üçün Facebook dostluğunda? İqbal Əbilov Facebookda az iştirak edirdi. O, elmi cəmiyyətlərdə iştirak edirdi. Hansısa elmi jurnallarda, elmi məqalələr yazılan şəbəkədə bir erməni aliminin olduğu iddia edilir. Adıqan bəy, bunlar, yəni mən çox araşdırmışam da, bunlar hamısı boş şeylərdir. Məsəl üçün də İqbal Əbilovun bir olduğu şəbəkədə bir erməni də var və yaxud da indi mənim Facebook dostumda da erməni olan var məsəl üçün, düzdür, şəxsi tanışdığım yoxdur, olsun. Azərbaycan hakimiyyətinin özü Ermənistanda bizneslərlə məşğuldular. Mən konkret video paylaşmışdım, konkret adamın videosunu paylaşmışdım. Söhbət yadımdan çıxdı, adı da yadımdan çıxdı. Bərzani Nəbiyev. Bu adam Ermənistandan, hətta müharibədən sonra da 22-ci, 23-cü illərdə
videoları özünün Facebook səhifəsindən götürmüşdüm. Ermənistana gedir, Veliki Armeniya, Yerevan, burada bizneslərini, nə bilim, kiminsə qəbirlərini çəkir, gəlmişəm, özümü vətənimdəyəm, nə bilim, nəyəm. Və adamı mən görürəm ki, Bəylər Əyibovun qohumları, Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin işçisi, polis mayoru, indi hamısının adları yadımda qalmır, amma videoda adlarının azadını da çəkmişdim. Gəlir, gedir, ora gəlir, gedir. İqbal Əbilovu nəyə görəsə tuturlar, heç nəyə görə tuturlar. İndi mən deyəcəm nəyə görə tuturlar, çünki bunun haqqında ayrıca da mən çıxış etmişəm. Bəhruz Səmadov heç nə tuturlar. Adam deyir, mən sülh istəyirəm, nəyə görə müharibə olmalıdır. Bu, bunun fikridir. Düzdür, səhvdir, bu, bunun fikridir. Fikrə görə adamı tutarlar, həbs edirlər. Başqa birini, mən Dövlət Təhlükəsizlik Xidmətinin həbslərini aid bir video çəkmişdim ki, özünü göstərmə, özünü təsdiq, mən bir işə yarayıram, mən də həbs edirəm, mən də dövlətin təhlükəsizliyində dayanmışam kimi görüntülərdən başqa bir şey deyil. Mən konkret keçənlərdə Almaniya vətəndaşlığını qəbul etmiş bir Azərbaycan əsilli Həmzə Məmmədov. Alman vətəndaşı olub, bir gəncdir. Siyasətində də yaxın uzaqdan olmayıb. Sadəcə Avropaya, Almaniyaya siyasi mühacir kimi sığınmışdı. O, minlərlə, on minlərlə siyasi mühacirlərdən biri idi. Sonradan vətəndaş olubdu və çıxıb gedib Azərbaycana nişanlanıbdı, yəni qızınla evlənib və qaydacaqdı. Qız toy olub, oğlan toy olub, qaydacaqdı. Adamı Dövlət Təhlükəsizlik Xidməti tutubdu. Tutubdu və məhkəmə prosesləri gedir. Keçən ilin iyunundan tutubdu. İndi məhkəmə prosesləri gedir, avqust ayında məhkəməçi olmuşdu. Mənə bir ildə heç mən tanımırdım o kim idi. Mən sadəcən xəbər verdilər ki, belə bir şey olubdu. Və onu Dövlət Təhlükəsizlik Xidməti tutub. Adamı da tutdular ki, dövləti, hakimiyyəti zorla ələ keçirməyə cəhdlər maddəsindən buna cinayət açıblar və qarşısına gətirib sübut kimi məhkəmədə gülməli hadisələr. Məhkəmədə qabağına qoyurlar ki, sən bir Facebook səhifəsində bir şəhr yazmışsan, deməli, Hadır Əcəbli deputatı lağa qoyan biri bir statusu yazmışdı. Bax, Allaha and olsun, sübut budur. Sən də onun statusunun altında bir gülməli bir rəy yazmışsan, başqa biri də o rəyi gəlib bəyənibdi, o bəyənmiş adamı gətirib bunu məhkəmədə üzünə durdurublar ki, o da deyib ki, hə, mən bəyənmişəm, nə bilim, baxmışam, bəyənmişəm, mən də yəni, tapırlar da o kimdir, bəyənmənin üstünə vururlar, görürlər, filan kəs, onunla çağırırlar. Sübut kimi dövlət çevrilişinə cəhd maddəsinin, bax, sübutları bunlardır. Yəni, bunda bir özdə hissiyyətin xəbəri olmayıbdır, sadəcə DTX İlham Əliyevə göstərmək istəyirdi ki, bax, mən mühacirləri tuturam. Yəni, mən də bir işə yarayıram. Axı, Daxili İşlər Naziri, polis sistemi çox həbslər həyata keçirir. Qanunsuz həbslər, şərləmələr. DTX da bir kişi eləməlidir də. Deməli, əlbəttə, siz dediyiniz məsələlərlə razıyam, amma digər faktorlar da var. Mən hesab edirəm ki, məsələnin kökündə təbə olmağa məcbur etmək dayanır. Təbə olmağa məcbur etmək. Əlbəttə ki, o statusda, misal üçün, İqbal Əbilovun statusunda çox adamlar var. Onların xeyli hissəsini tutmurlar, amma İqbal Əbilov tuturlar. Səbəb nədir? Mən fikirləşirəm ki, yəqin ki, DTX ilə əməkdaşlıq məsələlərində razı olub-olmamaq məsələsi var. Əgər sən razısansə, razı olursansə, onların şərtlərini qəbul edirsənsə, sizdən işləri olmur. Yox, qəbul etmirsənsə, müstəqil qalmaq istəyirsənsə, onda əlbəttə ki, sizin üçün iş açıla bilər və s. və ilaxır. Bu ki, qaldı bəyənmə məsələsinə də əlbəttə çox ciddi şəkildə yanaşırlar. Acizə, yəqin siz Nahid Cəfərov tanıyırsınız, bizim Niderlandda keçmiş konsul. O sadəcə bizim hörmətli diplomat Arif Şahmarlının statusunu bəyənmişdi. Bəyənməyə görə o heç geri qayıtmadı, bilirdi ki, geri qayıdacağı təqdirdə tutub həbs edəcəklər. Bəli, o burada qaldı və siyasi mühacir statusu istədi Niderland hökumətindən. Yəni, bu məsələlər də var. Və bu məsələlər... Lakin onlar siyasi çəkisi və hökumətə təmsil olunan şəxslərdir. Yəni, bu sadəcə bir rəy yazıb Hadır Rəcəblini tənqid edən yarı zarafatlı bir şey. Hadır Rəcəbli haqqında bir rəy yazmışdı. Bunu dövləti zorla ələ keçirməyə çalışma maddəsi ilə bu adamı tutublar. Və şübhə etmirəm ki... Siz də özünüz də açıqlayırsınız, talışlar Azərbaycan dövlətinin tərkibində yaşamaq istəyirlər, qaynayıb qarışmaqla da, qarışırıq da.
talışların heç bir Azərbaycan dövlətçiliyinə, təhlükəsizliyinə heç bir zərəri yoxdur. Yəni türk talış ləzgi heç bir problem yoxdur. Amma bu, baxın, məsəl üçün İqbal Əbilov kimi bir fəalı və yaxud da başqa birini bu mövzunu qabartmaq istəyən, ki bunlar təhlükəlidir, maraqlı qüvvələr, şəxslər var. Özlərini, mənim təhlilimdir, özlərini göstərmək istəyirlər ki, baxın, biz dövlətə lazımıq, baxın, təhlükə var, talışların təhlükəsi var, onları qorumaq lazımdır, yəni dövləti onlardan qorumaq lazımdır. Bir problem yoxdur, talışın, türkün, ləzginin Azərbaycana bir problemi yoxdur. Onlar da vətəndaşdırlar və sadəcə haqlarını istəyirlər, yaşama haqqını istəyirlər, seçmə haqqını istəyirlər, dil haqqını istəyirlər və s. Bundan artığı yoxdur. Özünü təsdiqdən başqa dövlət təhlükəsizlik xidmətinin etdikləri məncə bir şey deyil ki, mən bir işə yarayıram, təhlükə var. Çünki onda mən nə oturmuşam burada? Özləri qəsdən süni təhlükələr, təhlükə görkəmini yaradırlar ki, özlərinin vəzifələrinin vacib olduğunu və özlərinin vacib olduğunu kimlərinsə gözünə soxsunlar. Mən belə qiymətləndirirəm. Təbə olmaq çərçivəsinə sığmayıb. Kim vətəndaş olmaq istəyir, onlar da həbs edirlər. Sən əgər təbə olmağı həzm edə bilmirsənsə, sənin həbsin üfüqdən görsənir. Həzm etməlisən. Atakan bəy, təşəkkür edirəm. Bizim də vaxtımız məhduddur. Minnətdarım, ümumi bir mənzərə oldu. Mən sizi bundan sonra da efirlərimizdə müxtəlif mövzularla bağlı görmək istəyirəm, şadam və bir daha minnətdarım sizə. Çox xoş oldu. Ümid edirəm ki, bizim ünsiyyətimiz bu tövlükdə cəmiyyətimizə, Azərbaycana xeyirli olacaq. Təşəkkür edirəm. Minnətdarım, sağ olun. Sağ olun.